ARBTV-nin Show News verilişinin növbəti müsahibi müğənni Şəbnəm Tovuzlu olub. Özü ilə öyünən ifası həmkarlarından üstün olduğunu deyib. Dəyişib nə ediblər? Get-gedə hörmətdən düşürlər. Heç birinin heç nəyi məndən artıq deyil. Hər adamla üstün olduğumu sübut edirəm. Mən onlar kimi hərəkət etmirəm. Çünki qəlbim tam başqadır. Bizi insanlar məşhur edib. Onların sevgisi olmasa biz kimik? Baxın, Rüya xanım necə sadədir. Çox zaman onun adını çəkmirəm. Lazım olanda öz fanatlarına cavab da verir. Xoş münasibət də göstərir. İfaçı fanatları ilə ünsiyyətdə olanda daha maraqlı olur. Bir fanat illərdir səni izləyir. Gözəl sözlər yazır. Onu diqqətsiz qoysan, bir gün səndən gedəcək. Mənə yazılan bəzi pis rəyləri silirəm. Tənqid yazanda isə yerindəcə cavab verirəm. Bəzi ev xanımları var ki, nəyin necə olduğunu bilmir. Mən başa salıram, başa düşür.